Ağşəhər və Xətai rayon icra hakimiyyətinin məsul əməkdaşları Ağşəhər sakinlərini dövlət başçısından narazı salır. Ağşəhər sanki iki hissədən ibarətdir. Bir tərəfində yeni küçələr salınır, evlər ucaldılır, digər tərəfində isə kompensasiya ilə razılaşmayan əhali köçüb gedən qonşuların uçuq evlərinin arasında yaşamaqlarını davam etdirir. 17 aydır evləri sökülən sakinlər icra hakimiyyəti ilə müqavilə bağlasa da onların pulu verilmir. Dekabrın 4-ü müqavilə bağlandı, 17-ci il. 2017-ci. Dedi, dekabrın axırına pulunuzu verəcək. Kim dedi? İcra hakimiyyəti, etibar müəllim zat hamısı. Kiraya müqaviləsi bağladı, kiraya verəcək, onu da vermədilər. O gündən bu günə, 10 günə, 15 günə gedirik, gedini 10 günə verəcək. 2 həftəyə verəcək. Cəmaat pensiya alırıq, mən pensiya bunu kiraya verəyim, yiyeyim. Qalmışıq belə avara, dövlətlə durub müharib eləməcək ki biz. Bizim pulumuzu istəyirik, tələbimiz budur ki pulumuzu versin. Hamı bu belənsin bu dərddə. 2017-ci ildə müqavilə bağlamışım. İl yarını keçib mən pulumu alamıyorum. Nazirlər kabinetində olmuşam, prezident aparatında olmuşam. Hamısı deyir, maliyyə yoxdur. Dedim, maliyyə yoxdur, ev verin. Evimin yerindən ev verin. 4 kvadratlı mənə yer verin, ev verin. Onlar da deyir ki, biz, ev bizim səlahiyyətimizi dəyər. Dedim, ev kimin səlahiyyətində? Müharibə veteraniyim, oğlum müharibə nədir bu? Aprel döyüşlərində iştirak eləyib. Və kimin səlahiyyətindədir? Gedirik, icra da deyir ki, biri getdi, o biri müavin də deyir ki, birinci kvartal. Rafiq müəllim dedi ki, birinci kvartal veriləcək. Birinci kvartal, benim kvartal neçə aydandır? 3 aydan bir dəyir, aprel aydı. Onun üçün biz hələ bu şəraiti, 2 gündə suyumuz yoxdur. Susuz, işıqsız, işıq keçir, su işçi ilə də bu şəraitdə. Prezident aparatına da şikayət olunub, icraya da nə qədər gedirik. Hər həftə demək olar ki, icra hakimiyyətinə gedirik, amma xeyri yoxdur. Xeyri yoxdur. Prezident aparatına biz hər həftə gedirdik. Heç bir xeyri yoxdur. Cavabları nə olur? Cavabları heç nə. Deyir elə bugün sabah, bizə bugün sabah deyə. Biz 2 ili burada müqavilə çəkə-çəkə tamamlamışıq. Bu pul yoxdursa hər yerə pul ayrılır. Bu cəmatın pulu niyə verilmir? Bu köçürülməmişdən qabaq dedilər ki, pul uşaq köçürülüb, hamısı köçəcək. Ondan bəri 2 il keçib. 2 il əcə niyə pul köçürülməyib, niyə cəmatın pulu verilməyib, bilinmir. O pul bəs, yaxşı, bizim əgər pullar köçürülübsə, hanı o pullar, o da bilinmir. Ağşəhər layihəsi sakinlərin həyatını qara rəngə boyub. Onlar yerli idarə etmə orqanlarının yaratdığı bürokratik əngəllərdən şikayətlidirlər. Həmin ailələr artıq 30 ilə yaxındır ki, burada yaşayır. Sakinlər arasında Ərzurum deyilən ərazidə min bir zəhmətlə balalarının özlərinin boğazından, əynindən başından kəsərək zülümlə ev tikiblər. Lakin Xətai rayon icra hakimiyyəti və özünü Ağşəhər layihəsinin məsul şəxsləri kimi təqdim edən bir neçə nəfər çox az məbləğ ödəyərək bu evlərin çoxunu uçurub, qalanlarını da uçurmaq istəyirlər. Sakinlərdən Dilara xanım qeyd edir ki, artıq bu əraziyə təcili yardım da gələ bilmir. Bunun ucbatından cavan oğlan yaxınlarda dünyasını dəyişdi. Lunapark tərəfdən yolu bağlayıblar biz tərəfdən. Arxa tərəfdən, Babəkdən gələn yolu bağlayıblar. Bu skor deyir, biz hardan gələk sizə. Tapa bilmirik sizi, hansı yoldan girək, hər tərəfə fırlanır. Mənim bizim qonşuda bir dənə oğlan skorun gec gəlməyə ucbatına quran haqqı öldü apardılar. Kvartrantdan daşı mən də getdim şahid kimi ki, öldü oğlan, öldü, apardılar hansı rayondan idi bilmirəm. Quran haqqı gəlir çıxdı skoru, çatınca öldü. Belə şey olar, belə yaşayış olar. Mənim yoldaşım, biz çox pis vəziyyətdə yaşayırız. Polinevropatiya xəstəliyidir, onu da həkimlər bilir ki, sağalmayan bir xəstəlikdir. Biz skoru çağırırıq, skoru gəlib çıxmır. İkimiz də burada onkoloq, 8 ildir o xəstəlik. 3 ildir mən bir tərəfim yoxdur onkoloji xəstəyəm. Yoldaşım da onkoloji xəstə oldu, il yarımda da əməliyyat olurdu. Biz skoru çağıra bilmirik, yol yoxdur. Oradan uşağı biz darvazamızdan çölə çıxarda bilmirik. Gedin indi baxın, kanal kimi qazıqlar. Yer yol çəkilir. Bu yol əgər bu suyu dedim mən ona sual verdim ki, bu yol, bu suyun üstündən çəkəsiniz bu yol, yer yox. Dedim çəkliyəsiniz, bu su burada qalırsa, bu yolun bir tərəfi qalır. Buradan niyə kanal eləmişsiniz? Bir həftə bizim suyumuz gəlmədi. Başımıza o oyun açıldı. Evdə mənim ağır xəstəm, mən ona xuşamacaq. Göz-öz xəstəyə baxmadan edeyim. Çox ağır vəzi. Bacı, 6 ildir buranın əvvəlin köçürdür. 6 ildən bu yana biz gülümcəyik. Hamımız xəstəlikdir. Buradakıların durmağına baxmayın. Hamısı xəstədir, hamımız xəstəyik. Bizə bir çare qılsınlar, bizi köçürsünlər, bizi bir yerləşdirsinlər. Prezident aparatına gedirik, göndərlər bizi icra hakimiyyətinə. Oradan da bir gündən sonra gəlirlər, ölçürlər, biçirlər. Adı da olur, adam yoxdur.
Güya nəsə oldu, nəsə bir dəyişiklik oldu. Amma ortada heç nə yoxdur. Bizim evin düz qarşısında qatlavan qazılır. Evdə körpə, uşaq, xəstə, ana. Gecə səhərə qədər işləyirlər. Nəsə dəfə düşüb demişik, keç olmasa səhərə qədər işləməyəcək, gündüz işləyəcək. Get kimi istəyirsən deyir. Oranın müdiriyyəti, oranın rəisi, həm orası, polisi. Get kimi istəyirsən deyir. Kimə deyək, yaxşı. Prezident aparatına gedirik, icraya göndərir. İcra da gəlir, bizim arxamızdan yalandan ölçür, pisir. Bunu gəlir, təkrar-təkrar ölçəndə ölçü dəyişir. 10 dəfə ölçürlər, 50 dəfə gəlir ölçürlər. Heç bir məhz yox. Adam aldatmaqdan başqa heç bir şey deyil. Yolları da qazıyırlar. Vertolyotla qonaq uşaqlar. Nə uşaq məktəbi edir, nə qoza çıxa bilir, xəstə qala bilir. Hamısı yəni ki, azlanacaqlı bir vəziyyətdir. Skorunu çağıra bilmirik. Gecə saat 2-də, 3-də dablinisi qalxır, təzliyi qalxır, qalırıq belə, yanırıq, baxırıq üçün. Bizim evlə qazılan yerin arasında 14 metrə məsafə yoxdur. Nəvələrim evdə yatmır, deyir, nənə evi uçururlar, ey uçururlar, tüm güm güm tüm daşı dağıdırlar. Uşaqlar evdə dəli olur. Küçədən keçir toz, 20 dənə kamaz torpaq aparıb daşıyır. Gecək baxın, çəkin oranı. Biz belə vəziyyətdə yaşaya bilmirik. Bizi köçürürlər, qalan evləri də köçürsünlər. Dəyər qiyməti qoyulubsa, kvadrat metrəmizə neçədən verilməlisə, versinlər, cəmatı qani eləsin, bizi köçürməlidir, köçürsünlər. Çıxmalıyıq, çıxaq. Yaşamalıyıqsa, biz o vəziyyətdə yaşaya bilmirik yaxın. Bizim hüquqlarımız taftanır. Işığımızı kəsirlər, qazımızı kəsirlər, suyumuzu kəsirlər. Belə şey olar, qabaqdan yay gəlir, yayın türyənində. Mənim əllərim allergiya oldu. Bütün Sabunçu xəstəxanasında 20 gündən artıq xəstəxanada yatmışam mən. Allahım haqqı, boğulub ölürdüm mən tozda oturmaqdan. Nə tər evində yaşasan, həyatına çıxmayasan. Belə şey olar, belə yaşayış olar. Çıxan adamlarda heç birini kvartirlərini təmin eləmirlər. Biz necə, kimə güvənək qol çəkək ki, evimizi köçürürlər. Biz kimə güvənək? Kiraya pulu verilmir. Biz də noyabr ayının 2017-ci ildə 23-dən müqavilə bağlamışıq. Elə hər gün gedirik, gəlirik bu həftə, o həftə, o ay, bu ay heç nə verilmir. Bizim xahişimiz cənab prezidentdəndir, Mehriban xanımın. Xahiş eləyirik, bu vaxtda ölçü götürsünlər. Yəni, burada yaşanılası deyil, çox çətin vəziyyətdəyik. Xəstəsi, qocası, məktəbli uşaqları olan bu ailələr məcbur bu cəhənnəm əzabını çəkirlər. Ən dəhşətlisi isə 30 il bir evdə iki övladı ilə yaşayan Svetlana Əhmədovanın evinə heç kəsin tanımadığı Kürdəmir sakini Məmmədov Əlsəfa, Məmməd Səfa oğlunu ailə başçısı kimi sənəddə qeyd olunmağıdır. Svetlana Əhmədovanın sözlərinə görə o riyaziyyat müəlliməsidir. Günlərin birində Xətai rayon icra hakimiyyətinin nümayəndələri onların yaşadığı evə gələrək hansısa hökumət layihəsi çərçivəsində evlərinin söküləcəyini bildiriblər. Kompensasiya kimi mənə cəmi 74 min manat təklif olundu, halbuki mənə 302 min manat pul ödənməlidir. Ötən ilin payızında isə məni uşaqlarımla birlikdə küçəyə atdılar. Mən kompensasiya ilə razılaşmadığım halda icra başçısının qəbuluna düşmək istədim. Lakin məni qəbula salmadılar. Sonradan polis mənə xəbərdarlıq etdi ki, icra hakimiyyətinin iş rejimini pozaramsa həbs olunacam. Xanım qeyd edir ki, mən haqqımı tələb etdikdə tanımadığım bir şəxsin mənim ailə başçım kimi təqdim olunan Məmmədov Əlsəfaya pulun bir hissəsinin ödənildiyini bildirdilər. 20 oktyabr 2017-ci ildə məcbur olaraq məni evimdən zorla çıxartdılar. Mən məcbur olaraq evimə 74 min manatı mənə almağa məcbur etdilər. Ki, o pulu mən götürmürdüm. Polis məni çağırdı ki, sən həbs edilirsən, nə səbəbdən həbs olunuram? O səbəbdən həbs olunursan ki, sən Xətai rayon icra hakimiyyətinə getmirsən, evin dağılandan sonra kira haqqı istəmirsən. Yaxşı, mən harada otururum? Mənim evim dağıdılar, məcbur küçəyə çıxarılmışam. Mən harada oturmalıyam? Mən onlara sual verəndə onlar mənə dedilər ki, o heç kimi maraqlandırmır. Sən harada istəyərsən, orada oturarsan. Biz araşdırmışıq. Məlum olub ki, sənin evin yerindədir. Sadəcə təhlükəsizlik, təmin olunmaq nöqteyi nəzərindən qazın, suyun, işin müvəqqəti dayandırılıb. Dedim ki, o sənəd sizdə var. Dedi ki, baxar, var. Və dedim ki, yaxşı. Onu elədirsə, mənim həbs edirsiniz, edirsiniz, ancaq mənim vəkilim mənim işimi davam eləyəcək də, bunu da bilirsiniz. Və geri qayıtda dedi ki, yaxşı, gəl belə danışaq da, sənə protokola qol çəkməlisən, o protokola qol çəkəndən sonra biz səni həbsdə buraxara bilərik. Hansı Xətai rayon polisi? Bəli, Xətai rayon polisi. Biz səni buraxa bilərik. Dedim ki, nə protokoldur? Sadə ictimai əsaşı pozmaq nöqtəyi nəzərindən belə bir protokol tərtib edirik. Sən həmin aktı imzalamalısan. Dedim, verin imzalayırım.
aldım, imzaladım və çıxdım çölə. Onlar məni artıq sərbəst buraxdılar. 300, 2000 pul ayrılıb, pul alıb mənim evimə, mənzilimdə də şərik yaşayan bir adam göstəriblər Məmmədov Safa Əli Safaoğluna. Həmin 300, 2000-in 228 mini Məmmədov Safa Əli Safaoğluna verilib. Məmmədov Səfə Əli Safaoğlu kimdir? Məmmədov Səfə Əli Safaoğlu, mən qəsəbədə artıq 30 ildir yaşayıram və 30 il ərzində uzun müddət, belə deyim, daha burada yaşayıb uşaq hazırlaşdırdığıma görə qəsəbəni çox yaxşı tanıyıram. Ən azı deyərdim ki, bir 300 ailəni yaxşı tanıyıram və bunlardan da mən soruşdum ki, bəlkə mən 30 il yaşamışam, bəlkə 50 il yaşayan bu qəsəbədə o tanıyan var, o adamı dedilər biz tanımırıq. Və bundan sonra mən təkrar müraciət edilədim mənzil kommunal istismar şöbəsinə. Onlar da bu haqda məlumatları olmadığını bildirdilər. Təkrar rayon icra hakimiyyətinə rəsmi müraciət etdim. Onlar mənə sadəcə bir dənə arayış göstərdilər ki, bu arayışı hansı əsasdan mənim pulumu ona vermişsiniz? Dedilər ki, onun sənin pulun deyil, onun öz puludur, ona vermişik. Dedim, öz puludur, onda bir rəsmi sənəd göstərin ki, onun öz puludur. O adam haqqında bir rəsmi sənəd göstərin. Onlar sadəcə bir arayış göstərdilər. Dedilər mənə, həmin ərazidə, yəni 22 drop 10-da yaşamış, ərazidə yaşamış bir insandır və bu onun puludur. Əslində elə, güya ki, Jek buna arayış verib ki, güya ki, bu 22 drop 10-da yaşayır. Dedim, olsun, 22 drop 10-da birinci yaşayır, heç kim tanımır. Bu rəsmi sənət deyil. İkinci, mənim mənzilimdə, niyə bunu mənzilimdə yaşamış kimi, mənim mənzilimə şərik kimi göstərirsən? Nə səbəbdən? Və dedi ki, o Kürdəmirdə, Qarasaqqal kəndində yaşayır, ged ondan soruşun. Biz də soruşmaq. Bu da icra hakimiyyətinin verdiyi cavabdır. İcra hakimiyyəti məhkəmə qərarı olmadan heç bir halda özgə mülkiyyətini əlindən ala, yaxud sökə bilməz. Mülkiyyət yalnız dövlət ehtiyacları üçün və mütləq müvafiq məhkəmə qərarından sonra alına bilər. Sakinlər bildirir ki, bu barədə dövlət başçısı cənab İlham Əliyevə, ölkənin birinci vitse prezidenti Mehriban Əliyevaya, prezident administrasiyasının rəhbəri Ramiz Mehdiyevə dəfələrlə məktub yazsalar da heç bir reaksiya verilməyib. Rəsmi müraciətlər cavabsız qaldığından mediaya üst tutmağa məcbur qalmışıq. Ümid edirlər ki, tezliklə onların müraciətinə müsbət cavab veriləcək. Bu cür məmurlar belə cəsarəti kimdən və hardan alırlar? Öz ciblərini düşünən həmin Ağ Şəhər məsulları bu addımları ilə vətəndaşları cənab prezidentdən narazı saldıqlarının fərqində deyillərmi? Onlar kimin dərmanına su tökürlər? Ağ Şəhər məmurlarının təhdidlərindən cana doymuş və hər an evlərinin söküləcəyi qorxusu ilə gecələyən, sabahı açan sakinlər prezidentdən bu özbaşınalığı dayandırmağı xahiş edirlər.